bizim sizə çox özəl süjetlərimiz və çox maraqlı qonaqlarımız var. Yəni sənətkar kimi ya klon kimi? Qabağımda biri cırcırama kimi cırıldayır, üstünə fil kimi, şir kimi hücum çəkirəm. Ayağa qalxındı, yubqam düşdü yerə. 4 dəfə soyuqdan aparatura dondu. Şalvar cırıq-cırıq oldu. Ayağım şişdi oldu bu boyda. Qərarı almışam ki, 50 yaşından sonra oxumayım. Bəsdir dəniyəm da, qoyatmışıq da. O nə dedisə, o söz yadımdan çıxdı və tapıb düzüb qoşa bilmədim onu. Sən mən buna sual verirsən. 81 yaş sizə asan gəlməsin. Onun ağırlığı var. Ay, bağışlayın, mən səhv dedim. Gəlin bir də təzdən. Bütün bunlar bazar günü saat 17-də Xəzərdə.